Prezident İlham Əliyev Birləşmiş Krallığa səfəri zamanı bir sıra görüşlər keçirib. Görüşlərdə Azərbaycanla Ermənistan arasında sülh gündəliyi, ölkələr arası münasibətlər, həmçinin COP29-la əlaqədar hazırlıq prosesləri müzakirə olunub. Keçirilən görüşlərin təfərrüatlarını təqdim edirik. Birləşmiş Krallıqda səfərdə olan Prezident İlham Əliyev Oxfordda Almanya kansleri Olaf Scholz'la görüşüb. Görüşdə Olaf Scholz Ermənistanla Azərbaycan arasında sülh gündəliyini dəstəklədiyini diqqətə çatdırıb. Münxen Təhlükəsizlik Konfransı çərçivəsində Almanyanın təşəbbüsü ilə Azərbaycan Prezidenti Kansler Olaf Scholz və Ermənistanın baş naziri Nikol Paşinyanla keçirilmiş birgə görüşün vacibliyini vurğulayıb. Prezident İlham Əliyev Ermənistanla Azərbaycan arasında danışıqlar prosesinin tərkib hissəsi kimi sərhədlərin delimitasiyası və demarkasiyası istiqamətində əldə olunmuş uğurları xüsusi qeyd edib, delimitasiya prosesi ilə əlaqədar sənədlərin razılaşdırıldığını və prosesin bu xətt üzrə davam edəcəyini qeyd edib. Bildirilib ki, Azərbaycan sülh gündəliyini, sülh müqaviləsinin tezliklə imzalanmasını və sülh prosesini dəstəkləyir. Amma bunun üçün ilk növbədə Ermənistan Konstitusiyasında Azərbaycanın ərazi bütövlüyünə qarşı iddialar və Azərbaycanın Qarabağ regionunun Ermənistanla birləşməsini nəzərdə tutan müddəalar dəyişdirilməli, konstitusional əsasda Ermənistanın Azərbaycana qarşı ərazi iddialarına son qoyulmalıdır. Görüşdə həmçinin COP29-la əlaqədar hazırlıq prosesi müzakirə olunub. Prezident İlham Əliyev Azərbaycanın COP29-la əlaqədar dünya ölkələri, xüsusilə qlobal cənub və qlobal şimal arasında konsensusun qurulması, həmrəyliyin artırılması istiqamətində səylərini bundan sonra da davam etdirəcəyini bildirib. Prezident İlham Əliyev Çex Respublikasının baş naziri Petr Fiala ilə də görüşüb. Petr Fiala Azərbaycanla Çexiya arasında münasibətlərin strateji xarakter daşıdığını, əlaqələrimizin çox möhkəm təməllər əsasında qurulduğunu bildirib. Baş nazir Çexiyanın Azərbaycanla münasibətlərini bundan sonra da inkişaf etdirmək niyyətində olduğunu bildirib. Öz növbəsində Azərbaycan-Çexiya əlaqələrinin dinamik sürətdə inkişaf etdiyini deyən Prezident İlham Əliyev münasibətlərimizin strateji tərəfdaşlıq xarakteri daşımasından məmnunluğunu bildirib. Görüşdə Azərbaycanla Çexiya arasında enerji, o cümlədən neft-qaz sahəsində əməkdaşlığın inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Hazırda Azərbaycan neftinin Çexiyaya ixrac edildiyini, həmçinin qaz sahəsində əməkdaşlıq üçün böyük perspektivlərin olduğu vurğulanıb. Azərbaycan qazının artıq Çexiyanın qonşu ölkələrinə ixracının təmin edildiyi bildirilərək, Çexiyaya ixrac üçün də yaxşı imkanların olduğu qeyd edilib. Prezident İlham Əliyevin Finlandiyanın prezidenti Aleksandr Stubla da görüşü baş tutub. Görüşdə Finlandiya prezidenti ATƏT-in fəaliyyətdə olan sədri qismində regiona səfərini və bu yaxınlarda prezident İlham Əliyevlə telefon danışığı zamanı müzakirə olunan məsələləri qeyd edib. Söhbət zamanı prezident İlham Əliyev sülh gündəliyinin irəli aparılması və sülh müqaviləsinin imzalanması üçün Ermənistanın konstitusiyasında müvafiq dəyişikliklərin edilməsinin vacibliyini bir daha vurğulayıb. Prezident İlham Əliyev Münxen Təhlükəsizlik Konfransı formatında olduğu kimi Ermənistanla Azərbaycan arasında görüşün keçirilməsi barədə Böyük Britaniyanın təklifinin Ermənistan tərəfindən müsbət cavablandırılmamasının təəccüb doğurduğunu bildirib. Bunun başa düşülən olmadığını təəssüflə qeyd edib.